Prezident İlham Əliyev, birinci xanım Mehriban Əliyeva, qızları Leyla Əliyeva, Cəbrail və Zəngilan rayonlarında olublar. Birinci vitse prezident Mehriban Əliyeva rəsmi Instagram səhifəsində azad olunmuş ərazilərə səfərdən görüntü paylaşıb. Cəbrail rayonuna gəlmişik və vaxtı ilə Cəbrail rayonunun girişində ucaldılmış lövhəni biz indi yenidən qurduq və eyni formada, eyni dizaynlə Cəbrailə xoş gəlmişsiniz lövhəni bərpa etdik. Sovet vaxtında bu abidə, əgər belə demək mümkündürsə, qoyulmuşdur, ucaldılmışdır və işğal dövründə tamamilə sökülmüş, paslanmış və bunun paslanmış görüntüləri artıq mətbuatda da var. Ona görə tarixi ədaləti bərpa edərək bu Cəbrail rayonunun girişində yerləşən bu xoş gəlmisiz lövhəni, abidəni biz yenidən bərpa etdik. Və bütün azad edilmiş torpaqları bərpa edəcəyik, bütün şəhərləri, kəndləri bərpa edəcəyik. Ancak razmin kardır.
Göstərirəm ki, təhsil heyət mənim kimi məhdudur və 59 yaşında bunları görəyəm. İdmançılar bilinmez ki, burada biraz çitin gelmiş ha. Ama da 59 yaşında 40 kilonu çitin gelmiş. Azərbaycandır. Həmən bu Gəlməyən insanlar da sizə bizə tapşırdılar ki, sizə təşəkkür edək. Çox sağ olun ki, bizim kəndə bu cür dəyər verin. Sağ olun. Sizlə məndən də salam söyləyəm. Mən də istəyirəm. İnşallah. Mütləq bizə gələcək. Hə? Mən də istəyirəm. Ha, səhər, bəli, bəli, əlbəttə sən yatdan çıxdın. Sən çəkmə. Aha.